ABŞ-da və başqa ölkələrdə son bir ildə Çinin qərbində etnik Uyğurlar, Qazaqlar, Qırğızlar və digər müsəlmanların saxlandıqları düşərgələrin yaradılmasına etiraz aksiyaları keçirilirdi. Hüquq müdafiəçiləri bildirir ki, həmin düşərgələrdə 100 minlərlə adam saxlanır. Çin hakimiyyəti bunu yenidən tərbiyə məntəqəsi adlandırır. Amma Çində müsəlman azlıqlarının müdafiəsində qalxanlar bunu həbsxanalarla müqayisə edirlər. Düşərgələr haqda həqiqətləri dünya ictimaiyyətinə çatdıranlardan biri də milliyyətcə qazaq olan Sayraqul Saotbay olub. Onu axır ki, Qazaxıstanda həbsdən azad ediblər. O, bu ilin aprelində ailəsi ilə birlikdə Sincan əyalətindəki düşərgədən Qazaxıstana qaçıb. Amma Çin hökumətinin sorğusu ilə mayda həbs edilib. Qazaxıstan məhkəməsi avqustun 1-də ona sərhədi qanunsuz keçmək tamı ilə 6 ay şərti iş kəsib. Amma qərarda onun Çinə ekstradasiya edilməsi nəzərdə tutulmur. Hüquq müdafiəçiləri məhkəmənin qərarını alqışlayıblar. Çünki Çinə veriləcəyi halda onu ağır cəza gözləyirdi. Çin hakimiyyəti müsəlman əhali arasında ekstremizmin geniş yayıldığını iddia edir. Sayraqul məhkəmədə deyib ki, Çin hakimiyyəti onu həmin düşərgədəki insanlara siyasi ideologiyadan dərs verməyə məcbur edilmiş.